Azərbaycan dili dərs vəsaitinin yeni təkmilləşdirilmiş versiyası çap olunub. Bu vəsait dövlət dilimiz istisna olmaqla tədrisin digər dillərdə aparıldığı ümum təhsil müəssisələri üçün nəzərdə tutulub. Kitab Dövlət İmtahan Mərkəzi tərəfindən hazırlanıb. Həmin o vəsait, ilmi metodiki vəsait məktəblərdə olan dərsliklərin əsasında hazırlanıbdır. Yenilənmiş bir variantdır, yeni test tapşırıqları daxil edilibdir, eyni zamanda dinləmə mətnləri yenilənibdir. Daha çoxu indi hal-hazırda artıq birinci dəfə istifadə olunan tapşırıqlardır. 4 məzmun xətti üzrə həmin o vəsaitdə müəyyən tapşırıqlar var, mətnlər var, onların üzərində işləyib qaydalar var. Dövlət İmtahan Mərkəzinin saytında dinləyib anlama bacarıqlarının yoxlanılması üçün həmin o vəsaitə uyğun audio mətnlər də yerləşdirilibdir. Yeni versiyada müxtəlif dillərdə tərcümə mətnləri, şəkillər üzrə iş, dilimizdə çox işlənən atalar sözləri, aforizmlər, yığcam şəkildə verilmiş frazeoloji, lüğət də var. Həmçinin kitabda amonimlər, sinonimlər, antonimlər lüğətinə, rus, gürcü, ingilis və fransız dillərində terminlər lüğətinə, orfografiya, orfoepiya, vurğu və tərcümə lüğətlərinə də müəyyən qədər yer ayrılıb. Mütəxəssislər yeni versiyanı daha faydalı hesab edirlər. Əsas üstünlük ondan ibarət ki, burada artıq dinləmə mətnlərinin mövzusu olmaqdır ki, namizəd həmin mətnləri dinləyib anlayır və həmin ona uyğun olaraq test tapşırıqlarını həll edir və eyni zamanda artıq burada həm rus, gürcü, alman, fransız dillərində də olan mətnlər yer almış ki, namizədlər həmin mətnləri yəni işləyərək öz biliklərini təkmilləşdirə bilərlər və eyni zamanda Azərbaycan dilində ən çox istifadə olunan söz birləşmələri, sözlər, atlar, sözlər və bu kimi olan nümunələr də orada qeyd olunmuş ki, yəni öz dilimizi belə deyək, mənimsəməkdə çətin çəkməsinlər. Vəsait Azərbaycan dili fənni üzrə imtahana hazırlaşanlar üçün mühüm əhəmiyyət kəsb edir. Kitab həmçinin pedaqoji yönümlü ali təhsil müəssisələrində və müəllimlər üçün təlim kurslarında metodik vəsait kimi də istifadə oluna bilər. Çinarə Vaqif, Elxan Novruzov, Fəzail Kəmalov, Tələsər.